Azərbaycanda bir çox insan siyasi təzyiqlərə, söz azadlığının məhdudlaşdırılmasına, siyasi zorakılığa, etnik və dini ayrı seçkiliyə və ya cinsi orientasiyası, genderi səbəbindən təqiblərə məruz qalır. Ötən həftələrdə də bu mövzunu müzakirə etmişdik. Bu həftə sizinlə bəzi nümunələri paylaşmaq istəyirik. Əli Azərbaycan Xalq Cəbhəsi Partiyasının lideri olan Əli Kərimli uzun illərdir hökumətin təzyiqlərinə məruz qalır. 2023-cü ildə Əli Kərimliyə dəstək verən bir çox müxalifətçi saxlanılıb. Tofiq Yaqublu, müxalif siyasətçi və jurnalist Tofiq Yaqublu, hökumət əleyhinə aksiyalarda iştirak etdiyi üçün dəfələrlə saxlanılıb və işgəncəyə məruz qalıb. Xədicə Şur araşdırmaçı jurnalist Xədicə İsmailova korrupsiya ilə mübarizə xəbərlərinə görə illərdir təzyiq altındadır. 2023-cü ildə Xədicə və onun kimi müstəqil jurnalistlərə qarşı təhdidlər və hüquqi təqiblər artıb. Mehman Hüseynov, blog yazarı və jurnalist. Mehman Hüseynov korrupsiya ilə bağlı xəbərlər yazdığı üçün həbs edilib və işgəncəyə məruz qalıb. Hilal Məmmədov, Talış etnik qrupunun hüquqlarını müdafiə edən jurnalist və aktivist Hilal Məmmədov, etnik mənsubiyyətinə və fəaliyyətlərinə görə təzyiqlərə məruz qalıb və həbs edilib. Bu kimi təzyiqlər talış və ləzgilərdən bir çox insanın sığınacaq müraciəti etməsinə səbəb olub. Abbas Lisani, Cənubi Azərbaycanlı aktivist Abbas Lisani, etnik Azərbaycanlıların hüquqlarını müdafiə etdiyi üçün dəfələrlə saxlanılıb və təzyiqlərə məruz qalıb. Azərbaycanda LGBTİ+ hüquqlarını müdafiə edənlərdən biri olan Kavit Nəbiyev daimi olaraq təhdidlərə və təzyiqlərə məruz qalıb. 2023-cü və 2024-cü illərdə LGBTİ+ topluluğuna yönəlik təzyiqlər artıb. Gülnarə LGBTİ+ və qadın hüquqları aktivisti Gülnarə Mehdiyeva təhdidlər və təzyiqlər səbəbindən ölkəni tərk etmək məcburiyyətində qalıb. Bütün bu həbs olunmalar, zorakılıqlar, ayrı seçkiliklər və təzyiqlər insanları öz ölkələrindən kənarda təhlükəsiz bir həyat axtarmağa məcbur edən səbəblərdəndir. Okanlav olaraq Azərbaycandan bir çox müştərimiz var. Müştərilərimizin təhlükəsiz həyatlarına çatmalarına kömək edə bildiyimiz üçün çox xoşbəxtik. Azərbaycanda baş verənlərlə bağlı sizin verə biləcəyiniz nümunələr hansılardır?